Ötən gün axşam bəzi bölgələrdə küləklə müşahidə olunan leysan ciddi fəsadlara yol açıb, bəzi yerlərdə ağaclar aşıb, küçələri su basıb, saatlarla işıqsız qalanlar var. Təfərrüatlar sıradakı sujetdə. Küləklə müşahidə olunan leysandan sonra Göyçay rayonuna sel gəlib, iri gövdəli ağaclar aşıb, elektrik xətləri qırılıb. Bu səbəbdən bəzi yerlərdə işıq fasilələrlə verilib. Leysan nəticəsində rayon ərazisindən keçən su ötürücü bərələr daşaraq şəhər ərazisində su basmaya səbəb olub. Bəzi obyektlərə su dolub, hasarlara və dam örtüklərinə ziyan dəyib. Külək rayonun Cəyirli kəndində həyətin hasarını uçurub. Yalman kənd ərazisində isə taxıl və ot bağlamasının saxlanması üçün nəzərdə tutulan ambarı tamamilə dağıdıb. Fırtına da külək demək olmaz buna. Bu belə görəcək bir şeydir. Qəflətən gəldi, dağdır, tökdü də hamısın. Deyə bu, varota qalmadı, naves qalmadı, düzə damı, tox damı. 18 ildə hələ zabor buradadır, hələ bir şey olmamışdı. Rayon elektrik təsərrüfatına ciddi ziyanlar dəymişdir. 10 dənə oldu çoxda elektrik veriş xətlərində açılmalar olmuşdur. Yaranmış qüsurlardan qalınması istiqamətdə işlər davam etdirilir. Baş vermiş qüsurlar tam olaraq aradan qaldırılmış. Qəzalı vəziyyətə düşən dirəklərimiz də var. Həmin dirəklərin də dəyişdirilməsi istiqamətdə işlər aparılır. Yağışdan sonra yaranan sel suları Qəbələnin Əmirvan kəndi yaxınlığından keçən Dəstəmaz çayı üzərindəki körpünü aparıb. Nəticədə körpü tamamilə yararsız hala düşüb. Bəzi küçələrdə isə külək iri gövdəli ağacları qırıb. Həmçinin rayonun Laza kəndi ərazisində içərisində 2 nəfər olan avtomobil çayı aşıb. Xilas edicilər çayda batan avtomobili təhlükəsiz əraziyə çıxarıb. Sel nəticəsində İsmayıllı-Lahıc yolunda da gediş-gəlişdə bir neçə saat çətinlik yaranıb. Qəsəbənin giriş hissəsində olan körpüyə iri həcmli qayıqlar düşüb. Körpü üzərindəki iki tərəfli hərəkət müvəqqəti olaraq bir tərəfli hərəkət zolağı ilə əvəz edilib. Qaya parçaları yaxınlıqda yerləşən kommunal xətlərə də ziyan verib. Gecə saatlarında yağan yağışdır, bax göz qabağında da fəsadları. İstəyərdik ki, bir körpü qoyulsun burada, gedib gəlməyimizə rahat olsun. Yəni, çox pis vəziyyət burada. Hökmən körpü lazımdır ki, bura bərpa olsun, yolu yaxşı olsun, turistlərin gediş-gəlişi, cəmatın gediş-gəlişi yaxşı olsun. Çox pisdir, çox. 2-3 saatdir yolda gözləyirik, keçməyə mümkündür. Çox əziyyət çəkirik. Eyni vəziyyət Yevlaqda da müşahidə olunur. İntensiv yağan yağışlar nəticəsində sel suları bəzi həyətlərə dolub, gediş-gəlişə çətinlik yaradıb. Bir sıra fərdi təsərrüfata və evlərə ziyan dəyib. Yağış suları rayonun Nərmanabad kəndindən keçən körpünü uçurub, rayon mərkəzi xəstəxanasına ziyan dəyib. Güclü yağış başladı, tufanla, küləklə. Bütün podvallarımız su içində, motorlarımız su içində. Işığımız yox, su, hamısı. Həyat dayanıqda kanalizasiya işləmir, bəli. Kanalizasiyanın ağzını açmışıq. Çəkmir. İşə gedəmirik. Pabela suyun içində ancaq su daşırıq. Mingəçevir şəhərində də leysan nəticəsində bəzi əraziləri su basıb. Yağışla müşahidə olunan külək ərazidə bəzi ağacları kökündən qoparıb, onların elektrik xətlərinin üzərinə düşməsi işığın verilişində fasilələrə səbəb olub. Əraziyə cəlb edilən Fövqəladə Hallar Nazirliyinin qüvvələri zəruri tədbirlər görüblər, həmçinin köməksiz vəziyyətdə qalan vətəndaşları təxliyə ediblər. Digər rayon və kəndlərdə də bu istiqamətdə işlər aparılıb. Sədat Əzqızı, Samir Cəbiyev, Mələk İnqilablı, ATV Xəbər.